uşaqlar hazırıq, onda getdik. 1, 2, 3, 4. Salam dostlar. Asbaxşın növbəti buraxılışında xoş gördük hər birinizi. Bugün mən Nazlı filmi haqqında danışacağam, amma filmə keçməmədən öncə Nazlı sözün deyəndə ilk olaraq ağlıma nə gəlir, onunla bağlı fikirlərimi paylaşmaq istərdim. 10-11-ci sinifdə oxuyurdum təxmini və məktəbimizin önündə mağaza var idi. Bu mağazada biz tez-tez gedib qamburger alırdıq. Tənəffüs vaxtı gedirdim bu mağazaya və satıcıdan icazə alıb keçirdim piştaxtağın arxasına. O vaxtı yayımlanan filmlər, daha çox Spider-Man filmindən və yayımlanan seriallardan stikerlər satılırdı. Nakleykalar əgər yadınızdadırsa, indi bilmirəm satılır onlardan ya yox. Biz onları alıb dəftərə yapışdırırdıq. Samsung D500-üm var idi. Həmin vaxtlarda Röyanın Nazlı mahnısı təzə-təzə çıxmışdı. Həmin mahnını yandırırdım və başlayırdım uşaqlara həmin o nakleykaları satmağa. Nazlı filmini izləyəndən sonra 10-12 il əvvəl yerli telekanalların birində yayımlanan bir serial yadıma düşdü. Doğrudur, həmin serialın adı yadımda deyil, amma oradakı baş qəhrəmanların adı yadımdadır. Yəqin ki, onu izləyənlərin də yadında olacaq. Oğlan adı Petruccio idi, qızın adı da Katerina. Me larga, Petruccio, me larga. Você vai me machucar. Onça não machuca. Você vai mesmo é aprender a tratar o marido. Qısaca belə deyim ki, Nazlı filminin bütün ideyası həmin o serialda olduğu kimidir. Yəni, burada da bir imkanlı qız var. Bu qız savadlıdır, şıltaqdır, əylənməyi sevir. Lakin atası artıq onun bu cür xasiyyətindən canı doyur və onun qarşısında şərt qoyur ki, o ailə qurmalıdır və əgər o ailə qurmasa, atasının bütün mirasından məhrum olacaq. Beləcə, Nazlını evləndirmə ideyası üzərində bu filmdə növbəti hadisələr baş verir. Lakin bu filmdə izləyicinin gözləmədiyi bir neçə məqamlar olacaq ki, filmi sona qədər izləsəz, siz bunu başa düşəcəksiniz. Bu filmdə əsas bəyəndiyim bir neçə məqamları qeyd etmək istəyirəm. Bunlar əlbəttə ki, aktyorlardan Rasim Balayev, Mehriban Xanlarova, Qorqud Cəfər, Qumar Səlimova, Fuad Poladov, Ülvi Həsənli, Arif Quliyev. Bu aktyorların rolunu mən çox bəyəndim. Mehriban Xanlarova Bibi obrazı ilə xüsusilə yadımda qaldı. Bu filmdə məni öz rolu ilə ən çox şok edən isə Qorqud Cəfər oldu. Mənə ümumiyyətlə çatmır Jean-Paul obrazını Qorqud nə cür canlandırıb. Çünki bu aktyoru mən başqa bir obrazda görmüşəm, onu nə cür canlandırdığını tamamilə bir-birinə əksdir. Demək istəyirəm ki, halal olsun sənə Qorqud. Bu filmdə ən çox bəyəndiyim də oldu ki, bu filmin həm posteri, həm ideyası, həm filmin özü çox sadədir. Ailəvi şəkildə bu filmi gedib izləyə bilərsiniz, lakin nəzərə alın ki, film 14+. Unutmamış, filmin rejissoru Rəhman Rafiqoğlunu da qeyd etmək istəyirəm. Gözəl bir iş ərsəyə gətiriblər və gözəl bir formada onu tamaşaçılara təqdim ediblər. Mən isə bu filmə 10 ulduzdan 7 ulduz verirəm və sizə də tövsiyə edirəm ki, bu filmi gedib kinoteatrda izləyəsiniz. Gözləməyəsiniz ki, nə vaxt film YouTube-da yayımlanar. Çünki bu əsl kinoteatrda izlənənləsi filmlərdən biridir. Dostlar, xatırladım ki, film haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Və mümkündür ki, siz bu filmi kinoteatrda izlədikdən sonra ona məndən aşağı və yaxud da yuxarı qiymət verəsiniz. Bu normaldır. Lakin filmi izlədikdən sonra filmlə bağlı fikirlərinizi bu videonun rəylər bölməsində qeyd etməyi unutmayın. Əgər video sizə azad olsa, faydalı oldusa və yaxud da onu bəyəndinizsə, onu like edin. Bu günlük isə bu qədər. Özünüzə yaxşı baxın. Hələ deyik.